Xocalı faciəsi. Xocalı soyqırımı Azərbaycan tarixinə ən dəhşətli və faciəli səhifələrdən biri kimi daxil olmuşdur. Xocalı soyqırımının 30 illiyi ilə əlaqədar olaraq Ağdaş rayon mərkəzləşdirilmiş kitabxana sisteminin 3 saylı şəhər kitabxanasında Xocalı faciəsi başlığı altında dəyirmi masa keçirildi. Tədbiri giriş sözü ilə kitabxananın müdiri Ofelya Qədirova açaraq qeyd etdi ki, 1992-ci il fevralın 26-sında Ermənistan hərbi birləşmələri 7 min əhalisi olan Xocalı şəhərində genosid aktı həyata keçirdi. Bütün bunlar erməni hərbiçiləri tərəfindən amansızlıqla və ağla sığmaz vəhşiliklə həyata keçirilmişdir. Sonra isə çıxış üçün söz Ağdaş rayon mərkəzi xəstəxananın tibb bişçisi Yeganə Əliyevəyə verildi. O bildirdi ki, qətiyamla bağlı həqiqətlərin dünyaya yayılması, qan yaddaşımızın gələcək nəsillərə çatdırılmasında kitabxanaların da üzərinə böyük məsuliyyət düşür. Kitabxanada keçirilən bugünkü tədbir Xocalı faciəsini bir daha unutmamak Tarixin ən dəhşətli qətliamı kimi yadda saxlamaq lazımdır. Tarixi qələbə qazanan ordumuz bu qətliamın günahsız qurbanlarının qisasını aldı. Xocalıda eləcə də Qarabağ uğrunda həlak olan bütün şəhidlərimizin ruhu əbədi rahatlığa qoşuldu. Tədbirin sonunda sərgiyə baxış